martın 10-da Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Horadiz Sərhəd Dəstəsinin Füzuli rayonunun Bala Bəhmənli kəndinin yaxınlığındakı Sərhəd Zastavasının xidməti ərazisində sərhəd pozucuları ilə baş vermiş silahlı insident zamanı şəhid olmuş Kiçik Çavuş Məmmədov Səxavət Füzuli oğlu dəfn edilib. Mən fəxr edirəm Azərbaycan torpaqlarının oğlunda mənim oğlum şəhid olub. Allah cəmi bütün şəhidlərimizə rəhmət eləsin. Vətənimiz sağ olsun. Daşkəsən rayonunda həqiqi hərbi xidmətə çağırılmış hərbiçimiz Göygöl rayonu Yeni Qızılca kənd qəbristanlığında torpağa tapşırılıb. Xatırladaq ki, hadisə zamanı Siyəzən rayonundan həqiqi hərbi xidmətə çağırılmış əskər Cəbrayılov Vidadi Xələfqulu oğlu isə yaralanıb dövlət sərhəd xidmətini pozmağa müvafiq ola bilməyən sərhəd pozucuları geri qaçıblar. Bağla.